Ötən gündən başlayaraq Respublika ərazisində havanın temperaturu ötən günlərlə müqayisədə xeyli aşağı düşüb. Hidrometeoroloji Proqnozlar Bürosundan verilən məlumata görə, hazırda ölkə ərazisində temperatur -3-5 dərəcə təşkil edir. Bəs belə hava şəraiti nə qədər vaxta qədər davam edəcək? Bu barədə bizə Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova açıqlama verib. İndi həmin açıqlamanı izləyək. Martın 27-si səhərdən 29-nadək Bakıda və Abşeron yarımadasında arabir yağış yağacağı, bəzi yerlərdə intensiv xarakterli olacağı gözlənilir. Yarımadanın ayrı-ayrı yerlərində gözlənilən qısa müddətli güclü yağıntıları ilə qədər bəzi ərazilərdə su basma halları istisna olunmur. 27-sində arabir güclənən şimal-qərb küləyi əsəcək. Bölgələrdə də 27-dən 31-dək hava şəraitinin fasilə ilə intensiv xarakterli yağıntılı olacağı, dağlıq ərazilərdə isə qar yağacağı gözlənilir. 27-si və 28-də ayrı-ayrı yerlərdə, xüsusən də Quba, Qusar, Dağlıq Şirvan, Mərkəzi Aran, Qarabağ və Şərqi Zəngəzur bölgəsində yağıntıların güclü olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Gözlənilən intensiv xarakterli yağıntılarla əlaqədar çaylarda suluğun artacağı, bəzi dağ çaylarında, xüsusən də Quba, Qusar, Dağlıq Şirvan, Qarabağ və Şərqi Zəngəzur bölgələri ərazisindən axan çaylarda qısa müddətli daşqın və sel hadisələrinin baş verəcəyi ehtimal olunur. Qeyri-sabit hava şəraiti ilə əlaqədar havanın temperaturu ötən günlərlə müqayisədə 3-5 dərəcə aşağı enəcək. Mülayim qərb küləyi arabir güclənəcək. Gecə və səhər saatlarında 27 və 28-də bəzi dağlıq ərazilərdə yolların buz bağlayacağı ehtimalı var.